İsmayıllıda manyak peyda olub. Bir manyak rayon sakinlərini həyəcan içində saxlayıb. Rayon sakinlərinin verdiyi məlumata görə artıq bir ildir ki, gecələr onların həyətlərinə kimsə girir. Maraqlı məqam odur ki, həyətlərə girən şəxs evlərdən heç nə uğurlamır. Paltar ipindən asılan qadın at paltarları istisna olmaqla. Sakinlərin bildirdiyinə görə qadın at paltarlarını uğurlayan manyakın boyu təxminən 2 metrə yaxındır və üzərində deşici alət daşıyır. Sakinlər hadisə ilə bağlı polisə müraciət ediblər. Məsələ ilə əlaqədar olaraq Daxili İşlər Nazirliyində araşdırma aparılır.